idarələrə qənim kəsilən şəxs tutuldu. Tərtər polisinin uzun müddətdir ki, keçirdiyi əməliyyat tədbirləri öz nəticəsini verdi. Tərtərli idari müəssisələrdən oğurluq edən 19 yaşlı gənc tutulub. Kəlbəcər rayon məcburi köçünü Məhəmməd Qurbanlı rayon ərazisində fəaliyyət göstərən 6 idari müəssisədən açar seçmə yolu ilə oğurluq edib. Açar seçmə yolu ilə pul, belə çox yox da 300-250 belə. Açarlar uşaqlarla zaddan alırdım, tutulmamadan peşman. Oğurluq edən gənc idarələrdən ümumilikdə 1260 manat pul və kompüter avadanlıqları götürüb. Polisin keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində tutularaq istintaqa cəlb edilib. 2014-cü ilin mart ayından iyul ayına dək olan müddət ərzində Tərtər şəhəri 1 nömrəli bağçada məskunlaşaraq yaşayan Məhəmmədli Qurban Məhəmmədoğlu Tərtər rayon ərazisində bir sıra müəssisələrə daxil olaraq, açar seçmə üsuluna daxil olaraq oğurluq əməlləri törətmişdir. Bu oğurluq əməlləri nəticəsində ümumilikdə vətəndaşlara 1260 manat dəyərində maddi ziyan dəymişdir. Faktla bağlı rayon polis şöbəsində cinayət işi başlanıb istintaq aparılır. Akşin Nemetli Yaşam Xacəlloğlu, Dünya TV.